Bəzən aşırı dərəcədə utanan, çəkinən uşaqlar, ünsiyyətə girməkdə çətinlik çəkən uşaqları Asperger sindromu ilə səhv salırlar. Asperger sindromu autizmin uzantısıdır. Belə deyək ki, onun daha irəliləmiş formasıdır. Asperger sindromlu uşaqlar çox ağıllı olurlar. Onların intellektual bilik səviyyəsi çox yüksək olur. Hətta biz onları balaca alimlər də adlandıra bilərik. Onlar hər şeyi çox qəşəng başa düşürlər. Hər şeyə doğru analiz edə bilirlər. Ünsiyyət çətinliyi çəkən uşaqlar da Aspergerlər, yəni Asperger olan uşaqlar kimi onlarda emosional səviyyədə pozuntu olur, amma bu bir müddətlik olur. Onlar ünsiyyətə girməkdə çətinlik çəksələr də, utansalar da daxil olduqları qrupda bir müddətdən sonra açılışırlar və yəni həmin oradakı uşaqlarla ünsiyyətə girə bilirlər. Asperger olan uşaqlarda isə emosional sferada pozuntu olur. Onlar yəni ünsiyyətə çətinliklə girsələr belə onlarda sanki bir üz ifadəsində donuqluq olur. Onlar donuq mimikalardan istifadə edirlər. Sadəcə ünsiyyət çətinliyi olan uşaqlarda nitq var, amma onlar sadəcə olaraq danışmaqdan, ünsiyyətə girməkdən utanırlar, çəkinirlər. Asperger olan uşaqlarda onlar sosial bacarıqları olur, onların özlərinə qulluq, sosial bacarıqları mövcud olur. Sadəcə onlar eyniliyə öyrəşdiyi üçün, yəni onlar rahat şəkildə ünsiyyət qura bilmirlər. Onlar üçün məkan eyni olmalıdır, zaman eyni olmalıdır, geyindikləri geyim, istifadə etdikləri əşyalar, ünsiyyət qurduğu insanlar hamısı eyni olmalıdır. Ünsiyyət pozuntusu olan çəkingən uşaqlarda isə yəni eyniliyin olması vacib deyil. Onlar üçün zamanın, məkanın, ünsiyyət qurduğu insanın heç bir fərqi yoxdur. Sadəcə onlar ünsiyyətə girməkdən çətinlik çəkirlər, amma bu bir müddətlik olur. Ondan sonra açılışırlar və daxil olduqları qrupdakı uşaqlarla rahat ünsiyyət qura bilirlər.